Herkesten xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının Serbiya Respublikasında Montenegro'da Bosniya ve Hersegovina'daki səfiri Həsənov Eldar Hümbətoğlu həbs olunub. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Bildirilib ki, Xarici İşlər Nazirliyində aparılan maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında Montenegro'da Bosniya ve Hersegovina'daki səfiri Həsənov Eldar Hümbətoğlu tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Aparılan istintak çərçivəsində Eldar Həsənov şübhəli şəxs qismində tutulub. Yeni Sabahız xəbər verir ki, Eldar Həsənov 10 oktyabr 1955-ci ildə Kəlbəcərin Laçın kəndində müəllim ailəsində anadan olub. 72-ci ildə kənd orta ümumi təhsil məktəbini bitirdikdən sonra Dövlət Politexnik İnstitutunun Avtomatika və Hesablama Texnikası fakültəsinə daxil olub. 1983-cü ildə SSR-nin Din Akademiyası üzrə hüquqşünas ixtisasını bitirib. Uzun müddət Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarında müfəttiş, baş müfəttiş, cinayət axtarış şöbəsinin rəis müavini və rəisi, Bakı şəhər Nizami rayonunun və Gəncə şəhərinin daxili işlər şöbəsinin rəisi vəzifələrində çalışıb. Azərbaycanın Cənub-Şərqi Avropa regionunda ilk səfirliyi olub. 2013-cü il 28 martına dək bu vəzifəni tutan sabiq baş prokuror həmin gün Azərbaycanın Serbiya, Montenegro və Bosniya və Hersegovina'da fövqəladi və səlahiyyətli səfiri edilib. Həmin vaxtdan bu vəzifəni tuturdu. Eldar Həsənovun adı bugünə qədər dəfələrlə korrupsiya və beynəlxalq qalmaqallarda qarışıb. Son 2 gündə yoluxma sayının artması karantin davranış qaydalarına əməl edilməməsi ilə bağlı Yeni Sabahız xəbər verir ki, bunu Profesör Adil Qeybulla son 2 gündə ölkəmizdə koronavirusa yoluxmada artım müşahidə olunmasının karantinin yenidən sərtləşməsinə səbəb olub-olmayacağı barədə danışarkən deyib. O bildirib ki, avqust ayında bununla bağlı mənzərə tam aydınlaşacaq. Yoluxma sayının artması davranışlarla bağlıdır. İnsanlar qapalı məkanlarda maskadan istifadə etmirlər. Maskası olanlar da ya burundan aşağıda ya da əllərində saxlayırlar. Xəstəliyin indi subklinik formasında gəzənlər çoxdur. Çünki virus xeyli zəifləyib. Lakin maksimum dərəcədə diqqətli olmaq lazımdır. Qeyd edək ki, 2 gün öncə günlük 79-a qədər geriləyən yoluxma sayı ötən gün 93-ə qalxıb. Süphan Quliyev yüksək vəzifəyə təyin olundu. Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin sədrinə yeni müşavir təyin edilib. Yeni Sabahız bildirir ki, Bank Ərazinin Dövlət Agentliyinə yaxın mənbədən əldə etdiyi məlumata görə bu sədrin müavini Süphan Quliyevdir. Quliyevdən əvvəl bu vəzifədə Elnur Həmidbəyli olub. Xatırladaq ki, hazırda Dövlət Agentliyinin sədri vəzifəsində Fuad Nağıyevdir. Əgər ümumi təhsil məktəblərində tədrisin təşkili ilə bağlı qərar verilərsə, o zaman müəyyən çərçivədə sanitar gigiyenik qaydalar tələblər gözlənilməklə müəyyən şərtlər daxilində təlim-tədris prosesi davam edə bilər. Yeni Sabahız xəbər verir ki, bunu Təhsil İnstitutunun direktoru Mavini əməkdar müəllim Ənvər Abbasov deyib. Onun sözlərinə görə təklif olunur ki, həftədə 2 gün dərs olsun. Yəni həftədə ardıcıl olaraq dərs keçirilməsin. Bu zaman saatlarda ixtisar olur. Xüsusən narıncı zonaya daxil olan rayonlarda, məsələn, 1-ci sinif üçün 6-7 saat dərs keçirilə bilər. 11-ci sinif üçün isə 8 saat dərs keçirilə bilər. Narıncı zonanın sarı zonadan fərqi var. Sarı zonada isə 1-ci siniflər üçün 11-12 saat dərs keçirilə bilər. Bildiyiniz kimi, mart ayının 5-də Qafqaz Müsəlmanlar İdarəsində din xadimlərinin iştirakı ilə müşavirə keçirildi. Müşavirədə koronavirus təhlükəsi ilə əlaqədar bir müddətlik kütləvi ibadətlərə fasilə verilməsi, ibadətlərin evlərdə və daha təhlükəsiz yerlərdə keçirilməsi ilə bağlı qərar qəbul olundu. Pandemiya ilə əlaqədar qəbul edilən bu qərar yoluxmaların artması ilə bir neçə ayda uzadıldı. Bu isə bir qrup şəxsin etirazına səbəb olmağa başladı. Yeni Sabahız xəbər verir ki, məsələ ilə əlaqədar Səhiyyə Nazirliyinin baş infeksionisti, Nazirlər Kabineti yanında operativ qərargahının üzvü Cəlal İsayev və ilahiyyatçı Elşad Mirinin konkret azı açıqlamasını təqdim edirik.
İnsanların sıf toplaşdığı yerlər koronavirus pandemiyasının ən çox yayıldığı yerlərdir. Ona görə də məktəb, universitet, metro, iqi ticaret mərkəzlərinin açılması bir qədər təhlükəlidir. Eləcə də məscidlər. Hələlik yoluxma qat-qat azalıb. Yoluxma sayı kəskin şəkildə azalandan sonra bu yerlərində açılmasına baxılmalıdır. Deyə baş infeksionist İsayev bildirib. İlahiyatçı Elşad Meri isə karantinin aşura gününün Ramazandan öncə başladığını və o zaman da məscidlərin pandemiyaya görə bağlı olduğunu, sırf bu hadisəyə görə uzadılmadığını bildirib. Bu elə bir epidemiyadır ki, bugün bəzi insanlar bunu aşura kimi hadisələrlə əlaqələndirirlər. O zaman Amerikada yaşayanlar bunu Pasqa ilə əlaqələndirəcəklər, İzraildə yaşayanlar Şabatla əlaqələndirəcək. Hər kəs nə iləsə əlaqələndirsə, karantina nə gərək var? Yəni ondan başqa, Quranda qeyd edilən Ramazan bayramını insanlar məscidlərdə qeyd etmədilər. Quranda insanların cümə günü yığışıb namaz qılmalarını tələb etməyinə baxmayaraq, insanlar karantin dövründə yığışıb namaz qılmadılar. Yəni, bu məsələlərə kimsə etiraz etmədi. Lakin kimsə bunu Peyğəmbərin ölümündən 10 illər sonra baş vermiş hadisə ilə əlaqələndirmək doğru deyil. Məsələnin mahiyyəti ondan ibarət olmalıdır ki, həqiqətən bir insan həmin gün Kərbəlada öldürülən, qətlə yetirilən, şəhid olan İmam Hüseyni sevirsə, onun kimi dürüst, zülmün qarşısında olsun. Əsas budur. Normal fikirləşən adam analiz edir ki, karantin aşura Ramazandan öncə başlayıb, sırf onlara görə uzadılmır. Bu pandemiya bütün dünyanı ağuşuna alan bir hadisədir. Bunun hansısa müsəlman, xristiyan, hinduizmlə əlaqəsi olan bir məsələ deyil. Əsas tövsiyəm insanlara həmin günlərin mahiyyətini başa düşərək yaşamalarıdır. Dövlət Təhlükəsizliyi Xidməti səfir Eldar Həsənovla bağlı məlumat yayıb. Konkret az DTX-nin saytına istinadən xəbər verir ki, Azərbaycan Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən sui-istifadə edib, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər bulan əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətində başlanılmış cinayət işi üzrə Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin tender komissiyasının sədri Fərhad Mollazadə, Konsulluq İdarəsinin rəisi Faiq Bağrov və digərləri vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, rüşvət alma faktlarına görə cinayət məsuliyyətinə cəlb edilərək barələrində məhkəmənin qərarları əsasında həbs qət imkan tədbiri seçilib. Davam edən cinayət işi üzrə həyata keçirilən istintaq əməliyyat tədbirləri zamanı Xarici İşlər Nazirliyinin fəaliyyət istiqamətləri üzrə ayrılan dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə edilmiş, toplanmış materiallar əsasında müvafiq qərarla kompleks maliyyə təsərrüfatı fəaliyyəti üzrə yoxlama təyin edilib. Maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında Montenegro'da Bosniya və Hersegovina'dakı səfiri Həsənov Eldar Hümbətoğlu tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Aparılan istintaq çərçivəsində Eldar Həsənov şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Cinayət işi istintaqı barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Bu saatda çatdıracaqlarımız bu qədər. Axşam 21:00-da günün əsas və aktual xəbərlərini qaçırmayın. Bunun üçün kanala abunə olub zınqrov düyməsini açın ki, xəbərlərdən anında xəbərdar olun. Hər kəsdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər.